Abunəçilərin elektrik şəbəkəsinə qoşulma müddəti maksimum 5 gün çəkir. Yəni, yeni tikilmiş evinizi elektriklə təmin etmək istəyirsinizsə, daha dağa daşa düşməyə ehtiyac yoxdur. İcra hakimiyyətindən, bələdiyyədən gələn çağırılmamış qonaqları, eləcə də kommunal dəllallarını güləri üzlə yola sala bilərsiniz. Elektrik təminatı üçün asan xidmətə elektron müraciət etməyiniz kifayətdir. Bu zaman elektron müraciətə əsasən Azərişıq Açıq Səhmdar Cəmiyyətinin elektron xəritəsinin imkanlarından istifadə olunmaqla işığınız tez bir zamanda yanacaq. Əhali üzrə reqlament müddəti 15 gündür müraciət anından 15 gün. 3 gün müddətinə deyək ki, baxış keçirilib müəyyən olunmasıdır. Ancaq tam əminliklə deyə bilərəm ki, 5 gün müddətinə quraşdırma işləri tam yekunlaşır. 5 gün müddətinə. Dəqiqinə desək, cənab sədrin tələbi var, 3 günü keçməməlidir. Quraşdırma 3 günə tam həyata keçirilir. Müraciət anından 5 gün. Azərişıq rəsmiləri onda bildirdilər ki, evlərə və sahibkarlıq obyektlərinə elektrik xətti çəkilərkən tariflər çəkilən xəttin ən kəsiyi və məsafədən asılı olaraq dəyişir. Amma hazırda Nazirlər Kabinetində bu məsələyə baxılır və tezliklə abunəçilərin şəbəkəyə qoşulması üçün məsafədən asılı olmayaraq işlədiləcək hər kilovat saat elektrik enerjisinə görə vahid tariflər müəyyən ediləcək.